bu il anadan olmasının 100 illiyi qeyd edilən Azərbaycanın ilk Sovet İttifaqı qəhrəmanı İsrafil Məmmədovun xatirəsi adını daşıdığı 27 nömrəli məktəb liseydə yad edilib. Ölkənin tanınmışları sırasında olan İsrafil Məmmədov barədə fikirlər səsləndirilib və onun qəhrəmanlığından danışılıb. Məktəbdə mütəmadi olaraq vətənpərvərlik mövzusunda söhbətlər aparılır. Qəhrəman Azərbaycan oğullarının göstərdiyi şücaətlər şagirdlərin diqqətinə çatdırılır. İsrafil Məmmədovun 100 illik yubileyinin qeyd edilməsi bu silsilədən olan tədbirlərdəndir. Şagirdlərimiz arasında mütəmadi olaraq may ayından İsrafil Məmmədovun ev muzeyinə ekskursiyalarımız olub. Hər bir sinif, ibtidai sinifdən 11-ci sinifə kimi şagirdlər arasında inşa müsabiqəsi keçirmişik. O inşa müsabiqəmizin də qalibi Məmmədova Əfsanə, 19-cu sinif şagirdimizdir. Rəsim müsabiqələri keçirmişik, Fidan balamız yer tutub rəsim müsabiqəsində. Müsabiqədə qalib gələn şagirdlər fəxri fərman və hədiyələrlə mükafatlandırılıblar. Bugün keçirilən tədbirdə isə şagirdlər əvvəlcə məktəbin dəhlizində yerləşən İsrafil Məmmədovun stendi önünə qərənfillər düzüblər. Azərbaycanlı ilk Sovet İttifaqı qəhrəmanının şəkillərindən ibarət, həyatından bəhs edən video çarx, birincilərin ifasında rəqs nümunələri və mahnılar təqdim olunub. Şagirdlər İsrafil Məmmədovun döyüş səhnəsindən olan kiçik epizodu canlandırıblar. Əsas məqsəd olaraq şagirdlərimizə Azərbaycan İş Sovet İttifaqı qəhrəmanı İsrafil Məmmədovu tanıtmaq, şagirdlərimizə düzgün aşılamaq, onun qəhrəmanlığını şagirdlərimizə çatdırırıq ki, şagirdlərimiz bu milli vətənpərvər ruhunda böyüsünlər. İsrafil Məmmədovun qohumlarının da iştirak etdiyi tədbirin məktəblilərin milli ruhda vətənpərvər olaraq tərbiyəsində rolu vurğulanıb. Nazənin Zaman, Elgün İsaoğlu, Gəncə.